çana vaxtında çata bilmərəm. Mən həkiməm. Mən iyisi hesablamanı bilməsəm, insanın yaşı görə çəkisini, boyunu və təzyiq normasını bilə bilmərəm. Mən satıcıyam. Əgər satdığım məhsulun sayı və çəkinə görə hesablaya bilməsəm, aldanaram. Həm də ki, xeyrin və ziyanın bilməliyəm axı. Uşaqlar, hansısa bir rəqəm bizdən yiyib. Heç demirsiniz, sıfır hardadır? Ədədə 0 gəlsən, ədəddən 0 çıxsan, hər ki cavabda sən bu ədədi alarsan. Budur baxın, ə dəstə onun da xassəsi var. Vurğu təki düşərsə ədədlər arasına, hasili 0 edə, gəl bax tamaşasına. 0-a ədədə bölsən, 0dır, yadda saxla. İnanmırsansa Bu növbətçilər çıxardan çıxarma hərən. Ədəd 0-a bölmək ki, qadağandır, qadağandır. 0-ı sağına yazsan, ədəd 10 dəfə artar. Əgər 3 sıfır yazsan, artı 1000 dəfə artar. 0 ilə ədəddir ki, yadda saxlayıb bilcə, onda böyük hikmət var. İndi isə sizə barmaqla vurma hesablamasını izah edirəm. Baş barmaqdan başlayaraq 6 7 8 9 pisal göstərsək 7-ni 8-ə vuraq. 6 7 6 7 8. Bağlı barmaqlarımızı toplayırıq 5, açıq barmaqlarımızı bir-birinə vurub 6. Cavab 56-dır. İndi isə 8-i 8-ə vuraq. 6 7 8, 8 6 7 8. Bağlı barmaqlarımızı toplayırıq 6, açıq barmaqlarımızı bir-birinə vurub 4. Cavab 64. İndi məsələdə düz xətlə vurmanı izah etmək istəyirəm. İndi biz 23 onluqalıq. İndi biz qalçı oturuq. Birinci ədədimizdəki on onluqlarda duran rəqəm üçün düz xətt. Hesiblərlə duran rəqəm üçün isə ondan bir az aralıq üst düz xətt çəkirik. 3-cü ədədimizdəki onluqlarda duran onluqlardan duran rəqəm üçün 1 fürsət. Täşkilçilərdə duran rəqəm üçün isə 2 fürsət çəkilir. İndi biz rəqəmlərin çəkildiyi yerləri dairəyə alıb və sayaq. 1 2 3 4 5 6 1 2 3 4 5 6 7 8 9 yəni, 10 11 12 13 14 15 16 17 18 19 20 21 22 23 24 25 26 27 Yəni 10 * 12 = 276 Siz bu düz xətlə vurmanı evdə özünüz yoxlaya bilərsiniz. Bir az əvvəl dostlarım sizə maraqlı vurma qaydalarını göstəriblər. Başqa qamdan varlıq çollarının daxilinə bəzi siniflər yatır. Bunlardan biri də 1089 rəqəmidir. Bunu sirə atmaq üçün bizə rəqəmləri müxtəlif ola bir Instagramda adət götürürük. Bu dışaq daxilindəki onların təşəssüsləri ilə yüzlüklərin arasında fərq bir olması. 418. Bunu sirə atmaq üçün rəqəmlərin yerini tərsə çevirib buradan çıxıq xorod Buraya gələcəyik, ona görə də indi data təsirləri, sağlam topları yeni növbə kəsrin hansı variantı aid olduğunu müəyyən edək. Səhv. Bu sualla bizim 7-ci sinifdə aidan cavab verməyisiniz. Sualın cavabı C-dir, çünki dövrlük 1-dən də hesabla başlar. Yoxdur ya? Rəqəmlərdən hansı bir həddinin dövbəti əmsalından 7 vahid böyük. böyük. əmsal böyükdür? Bir abla 7-ci sinifindən bu suala pərvani cavab verməyə çalışır. B variantı varım, çünki öqüvətlərini toplayanda 10 eləyir, əmsal də 3-dür, onda 3-dən 7 vahid böyükdür. Yoxlayaq onu. Adam və düz xətləri paralel olarsa, x ilə y-nin dərəcə çıxılması məyenidir. Bu sualın 2 iki vurubda xilə, 2 sinifdə cavab verəcək. Bir şəkli birimiz, dilini birimiz. Olarmı? Aha. Sualı 7-5-dən səbirli cavab vermək istəyir. Mən o, a, onda ondan 120 ilə 110 toplayırıq, 230. 230-dan da 180-i çıxırıq, 50 dərəcə. Yəni x-miz 50 dərəcədir. Bu belə şəkildə. Cavab sağda 7-ci sinifindən cəmlə əsas vermək istəyir. Müəllim 40-la 35 toplayırıq, cavab 75-ə bərabərdir, 75 dərəcə. A, bir abdlorda yoxdur. Yox. Səhv nədir? səhv gətirə bilərik. Nöqtə. Nöqtə qaldı. Şəkli əsasən verilən düz xəttin tərliyi hansı varianta aidddir? Bu sualla bizim qrupdan kimsə cavab verməsin və C variantı. C = S + S. C = Q / t bərabərdir. K x içə gəlirsə b şəklindədir. B-miz 4 4dir. K-nı tapmaq üçün ilixə qısadırıq. 4-ü 2-yə bölürük. Cavab 2 qalır. Lakin orada düz xaç düz xətt itimə doğru hərəkət etdiyinə görə mənfi nəzərə alınır. Ona görə nisbət alınır. Yəni iç x iç qız üstə gəlsin 4 olsun. Afərin. Gəl cavabı yoxlayaq. dərəcələr. Ayıbətən də düzəldə bilər. 3-cü sualımıza diqqətli olun. Oyonun tərəfləri, paralel olan bucaqların bərake ölçülərinin cəmi 220 dərəcədir. Bu bucaqların dərəcə ölçülərini tapın. Buyurun. Bu, təkcə nitetəsində başla, həm də tərfin çatdırması. Buyurun. Üngül tərəfləri perpendikuly olan bucaqların cəmi elə 180 dərəcəyə təona birinə bərabərdir. Onun üçün 220-ni 2-yə bölürük 110 dərəcə. Aha, o biri 7B-yə bir sual vermək istəyirəm. Bəs onda üngül tərəfləri perpendikuly olan bucaqların teoremini kim söyləyir? Buyurun. Uğur fətlər birbiri ilə olan bucaqlar ya bir-birinə bərabərdir, yəcərliyi 180 dərəcəyə bərabərdir. Belə çıxır ki, bu hər üç kərim eynidir. Oldumu? İşə ağır olur haqqdananların. Yazdım yaddaşma, nə verdin mənə? Yeri dəyişəndə toplananların Cəmi dəyişməzdir deyirdin mənə. Özünə bölürsən hər sadə ədədlər, sadənin yerə bölürlər indi. Başqa cətvizlə qorunur adlar, qalqsız bölünü kəsirlər indi. Düsturu dəyişib cəmir hasil eləyir, heç insanda mərhəmət yoxdur böləndə. Allahdan əcizdir, bəndədən əcizdir, dəyişik qismətdə yeri gələndə. Bir-birlərini dandılar, tərif və izdihamla. Riyazət əvvəlcə sözə yaman başladı. Qürursuz oxunu ürəklərə tuşladı. Sən mən məni öyrənərsən, sərvət əldə edərsən. Məni sən öyrənməsən, sən çox şey itirərsən. Bir riyazətəm mən. Sən məni sevməlisən. Məni sən öyrənərsən, dəyərlər birliklisən. Mən Ə, mən şanlı qüdrətimlə böyük sirrlər açaram, günəş kimi aləmə parlaq işıq saçaram. Elimlər aləmində şərtsiz padşaham mən, insanlara hər zaman yenilməz pənaham mən. Keç altından çıxararam dərdi sərlə həyatı. Məndə olan qüvvə deyin kimdə var aranızda mənəm sahib iqtiyar. Fizika çox əsəbləşdi, onun hirsi gözlərindən oxundu. Boş danışa hər zaman qürrələyən mözünlə. I love you əndən. Mən olmasam bilmirəm ölçəcək surəti, kim ölçəcək sürəti, kim biləcəy dünyada cazibə ilə qüvvəni, araşdırıb hər zaman yeri, göyü, həm ayı öyrədirəm mən sizə, ili, günü, həm ayı. Atom kimi partladı bizim alim kimiyamız, mənfəəndən sıçradı sakit olan dünyamız. Bir dağının susunsuz, əbəsdəri satmayın. Allah məni atmayın. Parsaların qurbəmis bu dünyanı yaratdım. Enerjimə minərək ulduzlara əl attım. Torpaqdayam, sudayam, üzütdayam, qandayam, hər zaman hər yerdəyəm. Coqrafiya kənarda durmuşdı, təsisdi. Ləgəlin məhəbbətdi, özünün intiharsız. Bizə naxt dünyamız, dağın, daşın darası, həm çayın, həm gölün, həm dəniz şalaləsi, inciləyib durmadan öyrənirəm bir ağ bir. Məndən özücə hər nəfəs